Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həlliyonun yazılması tələb olunan tapşırıq nümunələrindən təqdim edirəm. Belə bir sual: metal günbəzin tikintisi zamanı onun möhkəmliyi üçün AB dirəyindən və MN atmasından istifadə olunur. OB 20 metrdir. Yəni şəkildə görürük, OB 20 metrdir. OA 5 metrdir. MN atmasının uzunluğunu İndi günbəz yarım kürə formasındadır. Yəni bu deməkdir ki, B onun mərkəzidir. Yəni tamamlamışam sadə qələmlə, baxın, qırıq-qırıq xətlərlə. Yəni gördüyümüz dairə ki var, B onun mərkəzidir. Belə deyək, BA onun radiusudur. Hansı ki o dirəyi adlandırır. MN onun vətəridir. Radiusa perpendikulyar çəkilmişdir. Hansı ki onu atma adlandırır məsələdə olsun, problem yoxdur. Biz dairə çevrə mövzusundan belə bir qayda bilirik. Vətərlərin, kəsişən vətərlərin xassəsinə görə, bax, kəsişmə nöqtəsindən, yəni mən qələmlə göstərərəm, buradan bura qədər, yəni AO, vurulsun buradan axıra qədər, axıra qədər, aydındır mı? Yəni odan axıra qədər. Hasilləri bərabər olmalıdır. MO vurma ON. Yəni biz bu qaydanı yaxşı tanıyırıq. O mənada qaydaya əsaslanaraq dəyənək qurdum. Yəni təkrar edirəm, buradan bura, yəni 5 vurulsun, buradan axıra, yəni 20 üstü 25, 45. Niyə 25 oldu, aydın oldu mu? Yəni 5 üstü 20, 25, yəni radius 25-dir, demək ki, buradan axıra da 25-dir. O mənada. Tənlik qurdum. X vur X bərabərdir 5 vur 45. X kvadrat bərabərdir 225. X bərabərdir 15. Deməli, vətərin uzunluğu 15 üstəgəl 15 bərabərdir 30. Vətər təbii ki, yarıya bölünür. Radius vətərə perpendikulyar qaldısa, mütləq vətər yarıya bölünür. Orası aydındır. Tamam. İndi belə bir sual funksiyadan maraqlıdır. Dimdə görünür bu tip məsələlər iştirak edir. Belə bir funksiya verilmişdir. İdmançı qumbaranı atan zaman qumbara parabola üzrə hərəkət, yəni parabola boyunca hərəkət edir və qumbara idmançının boyu səviyyəsindən hansı ən böyük hündürlüyə qalxa bilər? Bu artıq onun təpə nöqtəsi deməkdir. Bu artıq onun təpə nöqtəsi deməkdir. Və ilk öncə təpə nöqtəsinin apsisi tapılmalıdır. Onu biz düstura görə tapırıq. Və sonra ordinatı tapılmalıdır və ordinat onun cavabıdır. Aydındır mı? İndi mən nə etdim? Verilmiş funksiyanı sadələşdirdim, yəni açdım mötərizələri. Onu ax kvadrat üstəgəl px üstəgəl c şəklinə saldım və təpə nöqtəsinin apsisi -b/2a düsturuna görə tapılır. Ona görə apsisi 10 oldu, təpə nöqtəsinin apsisi. Aydın oldu mu? Və 10 x-in yerinə yazıldı verilmiş funksiyada. Təpə nöqtəsinin ordinatı 12 tapıldı. Hesablamaları göstərməmişəm, yerim azdır. 12 alındı. Bu isə cavabdır. Yəni təpə nöqtəsinin ordinatı, aydındır mı? Ordinatı boyunca ən böyük hündürlüyə qalxa bilər. Cavab 12. İndi birdən də sual var, maraqlıdır. Demək, burada gördüyünüz kimi iki dairə var. İki dairə var. Deyilir ki, M nöqtəsindən böyük kürənin mərkəzinə qədər olan məsafə 13 santimetrdir. Yəni, MO 13 santimetrdir. Böyük kürənin radiusu, yəni OA 5 santimetrdir. Və bu nöqtədən, yəni M nöqtəsindən, kürələrin toxunma nöqtəsinə qədər olan məsafəni tapın. MA kürələrin ortak toxunanıdır. Tamam. İndi bilirik ki, radius toxunma nöqtəsinə perpendikulyardır. Yəni, məsələn, ən maraqlı yeri orasıdır. OA, bax, OA, yəni radius, MA-ya, yəni toxunana perpendikulyardır. Yəni, burada bir düz bucaqlı, üç bucaq var. Pifaqor teoreminə görə MA-nın kvadratı üstə OA-nın kvadratı bərabərdir hipotenuzun, yəni MO-nun kvadratına. O mənada 169 minus 140, 25, 144 alınır. Bu isə 12-dir. Yəni, MA-nın uzunluğu 12-dir. Aydındır mı? Belə. Hələlik bu qədər. Bir də hörmətli izləyicilər, mən bundan öncəki videomda sizlərə bu tip misalları izah etmişdim. Düzdür mü? Yadınızdadır mı? Ev tapşırığı verməyi unutmuşdum. İstəyirəm ev tapşırığını vermək. Bəlkə kimlərsə yazır. Bunlar yadında qaldı mı? Yəni bunların qaydası nə demişdim? Üstü kəsr mənfi olan
Böyüktür sıfır. Ama müsbet olan da büyük ve beraber sıfır. Bu şekilde düz bucaklı paralelepipedin hacmindeki ABC ile tapılır. Böyle kayıt alım yazım. Yani faydalıdır. Bu bir. Bir de bu tip izah etmiştim. Bu defa daire 4 beraber hisseye bölünüp yaniştriklenmiş ise büyük dairenin herhalde 4'te biridir. Bir de bu. Bu da Cem'in kubu düsturuna göre yazarsınız. Bir de bu. Yani daire tam daire 360 derecedir. Gösteren Cem'i 360 dereceye beraber yazıp hesaplayarsınız. Bir de bu. Kvadratlar Cem'i düsturuna göre. Yadınızda da mı? Orada. Yazarsınız ev taşıdıklarını. Size uğurlar.